Əkin sahələrinin su təminatı ilə bağlı hər hansı bir problemin yaşamaması üçün Astarada elin əvvəlindən işlərə başlanılıb. Həm sel ötürücü və su ötürücü, həm də suvarma kanallarının təmizlənməsi və əkinçiliyi ilə məşğul olan əhalinin istifadəsinə verilməsi işləri mütəmadi olaraq davam etdirilir. Sel sularının vura biləcəyi ziyanın qarşısını qabaqcadan almaqdan ötürü tədbirlər görülür. Təmir etdiyimiz bu kanallar həm İpək yoluna yaxın olan kanallardır, həm də qış aylarında bu ərazi kanalların uzun müddət olar ki, təmir olmaması üzbatından sel sularına məruz qalır. Qışda isə suvarma suyundan əziyyət çəkir. Ona görə də ötən ildən başlayaraq həmin bu ərazidə mütəmadi olaraq plana uyğun şəkildə biz kanalların lil və palçıqdan təmizlənmə işlərini həm burada, həm rayonun digər təsərrüfatlarında bu cür işlər həyata keçirilir. Əlverişli iqlim şəraitinə malik kənd təsərrüfatı rayonlarından biri olan Astarada 4519 hektar suvarılan əkinə yararlı torpaq sahəsi var. Astara Suvarma Sistemləri İdarəsi suvarma suyunun tələbatçılara vaxtında itkisiz verilməsi, məhsuldarlığın əvvəlki illərə nisbətən artırılması üçün öhdəsinə düşən işləri görməkdədir. İdarənin əsas fəaliyyətindən biri suvarma, su ötürücü və magistral kanalların işləyə vəziyyətdə saxlanılmasıdır. İlin əvvəlindən sel ötürücü və su ötürücü kanalların lildən və palçıqdan təmizlənmə işlərinə start verilib. Biz əsasən çaltıçılıqla məşğul oluq. Bu il mən 1 hektar çaltı açmışdım və gələcək il üçün planlaşdırıram 2 hektar açmağı. Bildiyimiz kimi çaltıq 3 ay müddətdə daim suyun altında qalır, suyla qidalanan bitkidir. Biz mövsüm ərzində suvarma ilə əlaqədə heç bir problemimiz olmayıb. Su idarəsi bizi daim suyla təmin edib və hazırda gördüyümüz kimi arxamızda işləyən təzədən traktorla su kanallarını təmizləyirlər. Astara rayon ərazisində 4 su mənbəyindən istifadə olunur. Lovayın və Xambulançay su anbarları, Astaraçay və Pensərçaydan əkin sahələrinə suyun ötürülməsi təmin edilir. Astarada yerləşən yeganə su anbarı Lovayının tutumu 6,3 milyon kubmetrdir. Bu su anbarının mənbəyi əsasən yağış sularıdır. Havaların quraqlıq keçməsi ilə əlaqədar Lovayın su anbarında suyun qismən azalmasını nəzərə alaraq suvarma növbəli şəkildə həyata keçirilir. Hazırda çayçılıq, sitrusçuluq təsərrüfatlarına suyun verilişi davam etdirilir. Astarada 250 hektar çəltik sahəsi var. Mövsümün quraqlıq keçməsini nəzərə alaraq mövsüm ərzində fasilə olmasın deyə növbəli şəkildə suyun fasiləsiz fermerlərə çatdırılması həyata keçirilmişdir. Hal-hazırda da suvarma mövsümü davam etdirilir. Rayon ərazisində olan 250 hektara çəltik sahəsinin suvarması demək olar ki, qismən hissəsi başa çatmış və müəyyən hissəsi də ayın axırına qədər yekunlaşıb başa çatdırılacaq və digər əkin növləri ilə məşğul olan, çayçılıq, sitrusçuluqla məşğul olan fermerlər, sahibkarlərə isə suyun verilməsi hal-hazırda davam etdirilir. Suvarma sistemlərinin mühafizəsi, suvarma şəbəkələrinin hidrotexniki qurğuların cari və əsaslı təmiri həyata keçirilir. Hər il olduğu kimi çay məcralarında sahil bərkitmə işləri də aparılır. Qeyd edək ki, bu il Astara Suvarma Sistemləri İdarəsi tərəfindən ayrı-ayrı ərazilərdə uzunluğu 70 min paqometrdən çox kanalların lildən təmizlənmə işləri həyata keçirilib. Hazırda da işlər davam etdirilir.